Ötən il Ukrayna ordusu tərəfindən azad edilən əraziləri yenidən ələ keçirməyə çalışan Rusiya qoşunları Bilaqarovka və Kremina istiqamətində hücumları intensivləşdirib. Bununla belə, Lugansk vilayət hərbi administrasiyasının rəhbəri Sergey Qaydanın sözlərinə görə vəziyyət kifayət qədər ağır olsa da Ukrayna ordusunun nəzarətindədir. Vilayət rəsmisi Rusiya qoşunlarının bu günlərdə sursatla təmin olunduğunu, ona görə də artilleriya zərbələrinin sayının kəskin artdığını vurğulayıb. Baxmuta gəldikdə isə döyüşlərin episentrinə çevrilən şəhərdə hələ də 4000-ədək mülki şəxsin qaldığı ehtimal edilir. Ölkə rəsmilərinin sözlərinə görə onların arasında 40-ədək az yaşlı da var. Ukrayna Baxmut şəhərini müdafiə etməyə davam edir və qoşunlarını geri çəkmir. Çünki şəhər işğal olunarsa, rusların Donetsk vilayətinin digər yaşayış məntəqələrinə də yolu açılacaq. Bu sözləri Ukrayna prezidenti Vladimir Zelenski söyləyib. Faktiki, sama tema Baxmuta stala osnovnoyu. Zelenski vurğulayıb ki, Ukrayna komandanlığı taktiki mülahizələrə əsaslanaraq Baxmutun müdafiəsini davam etdirmək qərarına gəlib. Biz başa düşürük ki, Baxmutdan sonra onlar daha da irəli gedə bilərlər. Onlar Kramatorska, Slavyanska qədər irəliyə bilərlər. Baxmutdan sonra ruslar üçün Donetsk istiqamətində Ukraynanın digər şəhərlərinə açıq yol olar. Xəzər Əbdüləliyev, İlkin Cəlilzadə, ASTV Xəbər.